Mənim doğma yerim, əzizlərimin yanındayam. Və sizə söz verdiyim kimi, qaynaqlarım çox qəşəngdir dostlarım, xanımlardır. Sizə məsləhət görürəm. İnstitusiyada bizim Səbuli qardaşımız var. Buyur Səbuli. Və bizim, mən deyərdim ki, doğrudan da qaynağın atası, biri var anası, biri də var atası. Atası bax, məhz elə Səbulidir. Qızlar heç nə başında hiss eləmirəm və çox gözəldir mikro qaynaqdır, hə? Pudralı mikro qaynaq. Qızlar, yəni gələcəksiniz, razı da qalacaqsınız. Hələ mənə deyəcəksin ki, sağ ol Səidə, əcdasan. Və makyajımı da tamamlayan bizim bir dənə Niqulamız var. Niqu sağ olsun. Və saçlarımı da çox bəyənirəm qızlar. Bax. Keyf elədi də saçlar. Uy, buyun olmuşam şey, uzun saç qız, özü də blondinka. Nasıl olmuş?